Salam, hörmətli tamaşaçılar, Hədəf proqramı efirdədir. Bugün biz Beynəlxalq Reyting Agentliklərinin Azərbaycan üzrə göstəricilərindən hesabatlarında Azərbaycana verdikləri yerdən danışacağıq. Belə ki, Fitch Reyting Agentliyinin Azərbaycan üzrə reytingi açıqlanıb və ölkəmizin deməli, uzunmüddətli xarici valyuta emitenti reytingi BB+ səviyyəsində təsdiq edilib və ölkəmizin xarici borcunun az olması onun güclü tərəfi kimi qiymətləndirilib. Bu və digər məsələlərlə bağlı studiyamızın qonaqları ilə müzakirələr aparacağıq. Qonaqlarımız İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Maliyyə Analitiki Ayaz Müseyibov və iqtisadçı Seymur İbadovdur. Salamlayıram sizi, xoş gəlmişsiniz. Əvvəlcə Ayaz müəllim, ondan başlayaq ki, bu reyting agentliyinin hesabatında reyting səviyyəmizin saxlanılmasının əhəmiyyəti nədir və bu mərhələdə bu mövqeyi qoruyub saxlamağa imkan verən əsas göstəricilər nələrdən ibarətdir? Bildiyiniz kimi 17 yanvar 2020-ci il tarixində Fitch Rating Agentliyi Azərbaycanın kredit reytingini BB+ səviyyəsində təsdiq etmişdir və bu o deməkdir ki, Azərbaycanın hazırki iqtisadi, makroiqtisadi vəziyyəti onun aktivləri ilə birgə öhdəliklərini, ödəmə qabiliyyətini əks etdirir. Və Fitch Rating Agentliyinin sonuncu hesabatında Azərbaycanın iqtisadi göstəricilərinin, xüsusilə də reytinginin yüksək olmasına təsir edən bir sıra mühüm amillər vardır. İlk öncə bu Azərbaycanın xarici borc vəsaitlərinin az olması, eyni zamanda balans hesabatının isə adekvat səviyyədə saxlanılması ilə bağlıdır. Mən xüsusilə bir məsələni qeyd etmək istərdim ki, Azərbaycanın bugün investisiya aktivləri onun beynəlxalq investisiya öhdəliklərini 2 dəfədən çox üstələyir və əlbəttə ki, bu göstəricilər də özlüyündə həmin hesabatda Azərbaycanın mövqeyinin yüksək olmasına təsir göstərmişdir. Ümumiyyətlə, aydın olsun deyə mən istəyərdim bir qədər bu reyting agentliklərinin metodologiyası haqqında məlumat verim. Bugün dünyada 100-dən artıq reyting agentliyi mövcuddur və onların arasında 3 ən mühüm agentlik Fitch, Standard & Poor's və Moody's agentliyi hesab olunur. Onlar müxtəlif metodologiyalardan istifadə edirlər, müxtəlif variasiyalar əsasında hesablamalar aparırlar və ölkələrin də reytingləri üçün müxtəlif proqnozlar verirlər. Lakin qürur verici və sevindirici hal ondan ibarətdir ki, hər 3 reyting agentliyinin proqnozlarında Azərbaycan üzrə verilmiş proqnozlar stabil kimi qiymətləndirilmişdir. Və bu reyting agentliklərinin əlbəttə qeyd etdiyim ki, metodologiyaları fərqlidir, lakin buna baxmayaraq onların göstəriciləri bir çox hallarda üst-üstə düşür. Və əsas fərq ondan ibarətdir ki, bir reyting agentliyinin istifadə etdiyi göstərici bəzi hallarda digər reyting agentliyi tərəfindən istifadə olunmur. Məsələn, Fitch Rating Agentliyinin Azərbaycan üzrə də apardığı sonuncu qiymətləndirmədə ESG əsaslı investment qiymətləndirməsindən istifadə olmuşdur. Bu isə, bunun əsas mahiyyəti ondan ibarətdir ki, ətraf mühit, sosial məsuliyyət, eyni zamanda idarə etmə indikatorları üzrə qiymətləndirməyə nəzərdə tutur. Bu isə Dünya Bankının metodoloji bazasına əsaslanır. Burada insan hüquq və haqlarından tutmuş dövlət idarə etməsi, eyni zamanda tənzimlənmənin səviyyəsi kimi müxtəlif siyasi, iqtisadi və digər məsələlər öz əksini tapır. Və bütün bunun və bunlarla birlikdə ölkənin bu reyting agentlikləri tərəfindən ödəmə qabiliyyəti qiymətləndirilir və onların belə deyək, maliyyə bazarlarında öz öhdəliklərini qarşılama vəziyyəti üçün bir proqnoz müəyyənləşdirilir. Və bu reyting agentlikləri təkcə ölkələri deyil də, həm də şirkətləri də qiymətləndirirlər. Və burada bir qanun uyğunluq mövcuddur ki, əgər ölkənin, ümumiyyətlə, ölkədə fəaliyyət göstərən hər hansı bir şirkətin reytingi ölkənin reytingindən yüksək ola bilməz. Yəni, bu baxımdan da Azərbaycanın reytinginin stabil kimi qiymətləndirilməsi və neqativ dalanan artıq çıxması Azərbaycanda fəaliyyət göstərən şirkətlərə də imkan verir ki, onlar da öz reytinglərini təsdiqlətsinlər və stabil səviyyədə saxlasınlar. Və həmçinin bu bizim üçün fürsətdir və imkandır ki, növbəti illərdə biz investisiya reytinginin əldə edilməsi üçün də fəaliyyətimizi daha da genişləndirək. Bəli, artıq qeyd olunduğu kimi təkcə Fitch Rating Agentliyində yox, digər reyting agentliklərinin hesabatlarında da Azərbaycanın mövqeyi stabil saxlanılıb. Bunun üstünlükləri nələrdir? Yəni stabil mövqe Azərbaycana nə gətirir? Təbii ki,
mövqe 3 cür ola bilər. Yəni biz beynəlxalq standartla götürsək, bu ya negativ olaraq göstərilir, ya stabil olaraq göstərilir və yaxud da ki pozitiv olaraq göstərilir. Və təbii ki bizim üçün uğurlu olan, Azərbaycan dövləti üçün uğurlu olan amil ondan ibarətdir ki, son, yəni illər ərzində Azərbaycanın proqnozları, yəni müsbətə doğru ancaq təsdiqlənir. Və yəni bu əvvəl bunun da əsas səbəblərindən biri o idi ki, yəni bildiyiniz kimi devalvasiya amilindən sonra Azərbaycanda bir çox kredit agentlikləri beynəlxalq Azərbaycanın yəni kredit reytingini aşağı salmışdılar və hal-hazırda Azərbaycan həmin mövqeyini bərpa eləməyə başlayıb və bu addımlar sırf və bunun həm beynəlxalq səviyyədə təsdiqlənməsi, yəni Azərbaycanın bir çox hesabatlarda mövqeyinin irəlilənməsi, məsəl üçün Dünya Bankının Doing Business də çox irəlidə olması və s. ümumiyyətlə ölkədə aparılan islahatlar buna təkan verən əsas amillərdən biridir ki, keçən il həm bu reytingi yəni Moody's də təsdiqləmişdi və hal-hazırda Fitch, yəni dünyanın yüzlərlə belə kredit agentlikləri var, amma dünya səviyyəsində tanınan qabaqcıl 3, yəni Fitch-dir, Moody's-dir, S&P-dir ki, bunlar da Amerika Birləşmiş Ştatlarında, yəni qeydiyyatdan keçmiş və ən nüfuzlu sayılan kredit agentlikləridir. Bəli. Və bunların üçünün də və xüsusilə də bu yaxınlarda, yəni Fitch agentliyinin pozitiv olaraq təsdiqlənməyi Azərbaycandakı islahatların yəni pozitiv tərəfdə aparılmasının bir işarəsidir. Yəni bunun belə deyim, ilk olaraq pozitiv amilin təsdiqlənməsi üçün, daha doğrusu standart stabil olaraq təsdiqlənməsi bunun bir göstəricisidir və bundan sonrakı amil artıq pozitivə doğru keçməsidir. Adətən müəyyən bir vaxt müddəti ilə bunlar olur və mən əminəm ki, yəni bu proseslərin davam etdirilməsi Azərbaycana imkan verəcək ki, növbəti bir vaxt keçdikdən sonra aparılan müsbət yönlü həm iqtisadi, həm sosial siyasətlərin davamı olaraq Azərbaycanın kredit reytingi artıq pozitivə keçə bilər və pozitivdən sonra artıq onun kredit reytinginin qaldırılması məsələsi gündəmə gələ bilər. Yəni, aha, bütün bunlar hamısı ona doğru gedən addımlardır və bu Azərbaycana nə verəcək? İlk olaraq vurğulandığı kimi bu Azərbaycana investorların daha da cəlb olunması üçün bir imkanlar verəcək, Azərbaycanın beynəlxalq bazarda nüfuzunun artmasına gətirəcək, xarici investorları daha aşağı faizlə borc götürməsinə şərait yaratmış olacaq və dolayı yollanan Azərbaycanın xarici borcunun gələcəkdə əgər Azərbaycan borclanarsa daha aşağı faizlə olmasına şərait yaratmış olacaq. Aha. Və istərdim agentliyin hesabatında bəndlər üzrə təhlillər aparaq. Əvvəlcə makroiqtisadi göstəricilərdən danışaq. Necə qiymətləndirilir Azərbaycanın makroiqtisadi göstəriciləri üzrə? Hansı qiymətləndirmələr məhz bu hesabatda əksini tapıb? Əlbəttə ki, ilk öncə getmək istədim ki, əsas makroiqtisadi göstəricilər real ümumdaxili məhsulun artımı göstəriciləri üzrə proqnozların verilməsindən ibarətdir. Maraqlı məqam ondan ibarətdir ki, Fitch Rating Agentliyi Azərbaycan üzrə 2019-cu ildə 2.4%-lik real iqtisadi artım qeydə almışdır. Şansı ki, bu da hökumətin iqtisadi proqnozları ilə təxminən oxşarlıq təşkil edir. Və eyni zamanda agentliyin hesabatına qeyd olunub ki, 2018-ci ilin 1.4%-lik göstəricisi ilə müqayisədə əslində çox böyük bir irəliləyişdir bu. Digər tərəfdən agentliyin hesabatında qeyd olunan mühüm bir məsələ isə inflyasiya göstəricisi ilə bağlıdır. Agentlik öz hesabatında göstərir ki, Azərbaycanda inflyasiyanın hədəflənməsi rejimi qorunub saxlanılmışdır və Mərkəzi Bankın hədəf diapazonundan kənarlaşma baş verməmişdir. Bilirsiniz ki, Mərkəzi Bankın hədəf diapazonu 4% 4 plus minus 2% civarında idi və əlbəttə ki, aparılan iqtisadi siyasətin nəticəsində inflyasiya cəmi 2.6% təşkil etdi. Və mən müqayisə üçün getmək istərdim ki, bizdə 2017-ci ildə 12-19%-lik bir inflyasiya qeydə alınmışdır. Və xüsusilə də baxmayaraq ki, biz 2019-cu il ərzində cənab prezidentin müvafiq fərmanları ilə 2.3 milyard manatı əhatə edən inqilabi bir sosial paket həyata keçirildi. Yəni bu baxımdan da inflyasiyanın qorunub saxlanılması, inflyasiyanın aşağı səviyyədə qorunub saxlanılması və əhalinin gəlirlərinə mənfi təsirlərin azaldılması xüsusilə də önəmlidir. Və mən bir məsələni xüsusilə qeyd etmək istərdim ki, agentliyin Azərbaycan üzrə proqnozları da xeyli müsbətdir. Yəni gələcəklə bağlı gözləntiləri də müsbətdir.
və agentlik Azərbaycanda növbəti ildə də müsbət iqtisadi inkişaf gözləyir və iqtisadi artımın real iqtisadi artımın 2%-dən çox olacağını, inflyasiyanın isə cəmi 3,3% civarında olacağını göstərir. Hansı ki, bu hökumətin, yəni Azərbaycan hökumətinin proqnozlarından belə aşağı bir göstəricidir. Digər baxımdan agentliyin hesabatını diqqət çəkən bir mühüm məqam isə fiskal siyasət qaydaları ilə bağlıdır. Fiskal siyasətlə bağlı burada qeyd olunur ki, orta müddətli xərclər çərçivəsi qəbul olunmuşdur. Azərbaycan ilk dəfə olaraq nəticə əsaslı büdcəyə keçidə başlamışdır və bu siyasətin əsası isə cənab prezident tərəfindən 2016-cı il 6 dekabr tarixli Milli İqtisadiyyat Perspektivi üzrə strateji yol xəritəsinə qoyulmuşdur. Həmin strateji yol xəritəsində qeyd olunmuşdur ki, Azərbaycanda büdcə qaydaları qəbul olmalıdır və qızıl qaydalar dediyimiz bu qaydalar dövlət neft fonduna vəsaitlərin büdcəyə transferinin tədricən azaldılmasını nəzərdə tutur. Bu isə Azərbaycanın post-neft dövrünə hazırlaşması, yəni büdcənin neftdən asılılığının azaldılması üçün belə deyək, atılmış addımdır ki, hansı ki, bugün də artıq bunun nəticəsi Beynəlxalq Agentlik tərəfindən təsdiq olunmuşdur. Mühüm bir məqam isə ondan ibarətdir ki, agentlik öz hesabatında Azərbaycanın maliyyə dayanıqlığına növbəti illərdə təsir edəcək bir amil kimi, demək ki, qlobal enerji layihələrinin reallaşdırılmasını göstərir. Buna isə misal kimi TANAP layihəsini biz göstərə bilərik. Bildiyiniz kimi, TANAP layihəsi Cənub Qaz Dəhlizinin əsas bel sütunudur, yəni əsas kəməridir və təxminən 3500 kilometrlik bir ərazini əhatə edir və Cənab Prezidenti mən xüsusilə qeyd etmək istərdim. 29 noyabr 2019-cu il tarixində Türkiyənin Ədirnə vilayətinin İpsala qəsəbəsində Türkiyə Prezidenti Cənab Rəcəb Tayyip Erdoğan və digər region dövlətlərinin liderlərlə birlikdə TANAP-ın açılışını etməsini və artıq bildiyiniz kimi bu layihə yekunlaşmışdır və indi növbədə artıq TAP layihəsidir. TAP layihəsində 90% yekunlaşmaq üzrədir. Bu isə ölkəyə əlavə maliyyə resurslarının gəlməsinə imkan verəcəkdir ki, agentliyin də hesabatında bu barədə qeyd mövcuddur. Və bir önəmli bir məqamı mən xüsusilə qeyd etmək istərdim ki, Azərbaycanın əsas ticarət tərəfdaşlarında iqtisadi artım cəmi 1,3%-lik göstərici ilə proqnozlaşdırılır. Lakin Fitch Azərbaycanın iqtisadi artımını 2,2%-lik bir iqtisadi artımla qiymətləndirir. Və nəzərə alsaq ki, Beynəlxalq Valyuta Fondunun demək, proqnozları, ümumiyyətlə, qlobal iqtisadiyyatla bağlı proqnozları xeyli negativ olmuşdur. Yəni, bu baxımdan Azərbaycanın əldə etdiyi uğurlar xüsusilə də əlbəttə ki, təqdirə layiqdir. Məsələn, mən qeyd etmək istərdim ki, Beynəlxalq Valyuta Fondunun hesablamaları göstərir ki, 2018-ci ilin ikinci rübündən başlayaraq artıq qlobal iqtisadiyyatda bir durğunluq əmələ gəlmişdir və bu durğunluq 2019-cu ildə də davam etmişdir və nəinki inkişaf etmiş ölkələrdə, hətta inkişafda olan ölkələrdə belə ümumi daxili məhsulun artım tempi aşağı düşmüşdür. Buna isə əlbəttə ki, ticarət müharibələridir, Brexitdir, eyni zamanda ABŞ ilə Çin arasında olan gərginliklər və digər bəzi sənaye sahələrindəki belə deyək, durğunluqlar səbəb olmuşdur. Və bu baxımdan Azərbaycanın əldə etdiyi göstərici əlbəttə mühümdür. Mən mühüm məqam kimi xüsusilə qeyd etmək istərdim ki, Azərbaycanın fiskal siyasəti ilə bağlı burada bir mühüm məqam qeyd olunmuşdur ki, Azərbaycan ilk dəfə olaraq bu il icbari tibbi sığorta sistemini tətbiq etdi. Bu, Azərbaycanın əslində ən böyük sosial proqramlarından biridir və qeyd olunmuşdur ki, hesabatda Azərbaycanın bu ümumdaxili məhsulunun təxminən 1,1%-ni təşkil edir və hökumətin davamlı olaraq müavinətləri, əmək haqlarını artırmasının buna müsbət təsir göstərəcəyi də qeyd olunmuşdur. Seymur müəllim, hesabatdan belə aydın olur ki, beynəlxalq agentliklərin göstəriciləri Azərbaycan hökumətinin verdiyi proqnozlarla üst-üstə düşür. Və nəzərə alsaq ki, heç də bütün dövlətlərdə proqnozlar özünü doğrultmur. Məhz proqnozların özünü doğrultmağı və bir çox hallarda hətta proqnozdan daha üstün göstəricilərin əldə olunmağı ümumilikdə Azərbaycana hansı dividendləri qazandırır? Təbii ki, proqnozlar verilərkən ilk olaraq bunlar istəyir Dünya Bankı olsun, istəyir Beynəlxalq Valyuta Fondu olsun. Bunlar Azərbaycan hökuməti ilə sıx əlaqədə fəaliyyət göstərirlər. Amma buna baxmayaraq hər birinin özünün ayrı-ayrı proqnozları olur. Bunlar həm işsizliklə bağlı, həm müəyyən inflyasiya ilə bağlı, həm iqtisadi artımı ilə bağlı. Amma ümumi olaraq, yəni bu
gözəl bir göstəricidir ki, son bir neçə il ərzində mən müşahidə elədiyim mənzərə ondan ibarətdir ki, beynəlxalq həm bu qurumların verdikləri göstəricilərlə Azərbaycan hökumətinin verdiyi proqnoz göstəricilər arasında bir o qədər də uyğunsuzluq olmur. Yəni cüzi bir fərqlər olur və bu fərqlərin olması da normal bir şeydir. Bunun bir çox səbəbləri var. Yəni bunun birinci səbəbi ondan ibarətdir ki, Azərbaycan hökuməti son illər ərzində beynəlxalq qurumlarla, beynəlxalq təşkilatlarla gözəl iş birliyi qurmağa nail olub. Yəni bildiyim qədər, yəni bu beynəlxalq təşkilatlar həm belə deyim, Dünya Bankını misal göstərə bilərəm, eyni zamanda Beynəlxalq Valyuta Fondunun özünü misal göstərə bilərəm. Sual ola bilər ki, bunu hardan görmək olar? Yəni bunu son illər ərzində Azərbaycanın həmin qurumlardan aldıqları beynəlxalq səviyyədə olan layihələrlə bağlı aldıqları kreditlər göstərir. Bunu həm beynəlxalq, yəni bunlardan əlavə olaraq Avropa Yenidən Qurma Bankı olsun, Asiya İnkişaf Bankı olsun, yəni bunlar böyük banklardır, yəni supranational adlandırılan banklardır ki, bunların hər hansı bir ölkəyə kredit verməsi ilk olaraq həmin ölkə ilə olan əməkdaşlığının nəticəsidir. Və etibarının nəticəsidir ki, onlar uzun müddətli hər hansı bir proyektlər üzrə öz siyasətlərinə uyğun olaraq müəyyən bir kredit paketləri ayırırlar. Və bu proqnozların da üst-üstə düşməsi və eyni zamanda yəni birbaşa olaraq onun göstəricisidir və mən əminəm ki, yəni bu müsbət tendensiya növbəti illərdə də yəni davam elətdiriləcək və həmin böyük qurumlar da Azərbaycanın həyata keçirdiyi, Azərbaycan istəyir daxilində olsun, istəyir beynəlxalq miqyaslı olsun, bu sahədə olan layihələrdə, yəni Azərbaycan hökumətini bir özləri kredit ayırma yolu ilə bir daha dəstəkləmiş olacaqlar. Eyni zamanda mən əlavə olaraq, yəni vurğulamaq istərdim ki, pozitiv yəni amillərdən biri kimi də burada xüsusi olaraq belə deyim, yəni əsas amillərdən biri olan Beynəlxalq Bank ilə olan islahatların aparılmasıdır. Yəni bank sektoru və xüsusi olaraq orada yəni Beynəlxalq Bankı, Azərbaycan Beynəlxalq Bankı ilə bağlı xüsusi diqqət ayrılıb ki, onun sağlamlaşdırılması sayəsində görülən işlər. Və bu göstəricilər ümumi bank sektoru ilə bağlı qiymətləndirməni də artırır. Bəli, bu birbaşa olub, həm bank sektoru öz əksini tapıb, çünki bildiyimiz kimi keçən il böyük yəni layihələr həyata keçirildi və ən böyük problemli kreditlərin mövcud olması idi ki, hökumət bu sahədə də yəni müəyyən addımlar atdı və birbaşa olaraq böyük vəsaitlər ayrıldı ki, həmin problemli kreditlərin həll olunması üçün. Bu birbaşa həm bank sektorunun yaxşılaşdırılmasına şərait yaratmış oldu. Digər tərəfdən də başqa eyni zamanda da Beynəlxalq Bank ilə bağlı proseslərin davam etdirilməsi, yəni Beynəlxalq Bankın bir daha beynəlxalq səviyyədə yəni nüfuzunun bərpa olmasına gətirib çıxartmağa nail olur və bunun da göstəricilərindən ibarətdir ki, artıq yəni Beynəlxalq Bank 2 il davamlı olaraq çox böyük həcmdə yəni gəlirlər açıqlaya bilir. Aha. Və tamaşaçıların diqqətinə çatdırım ki, Moody's Beynəlxalq Rating Agentliyi MDB üzrə dərc etdiyi hesabatını açıqlayıb və burada qeyd olunur ki, Azərbaycanın mövcud valyuta ehtiyatları ölkənin 30 aylıq idxalını ödəmək üçün kifayətdir. Hazırda Azərbaycan valyuta ehtiyatları 51 milyard Amerika Birləşmiş Ştatları dollarına yaxındır və valyuta ehtiyatlarının ölkənin 30 aylıq idxalını ödəmək üçün kifayət olmasını daha aydın formada tamaşaçılar necə izah etmək olar? Yəni Moody's-in hesabatının nəticəsini necə şərh etmək olar? Bu ilk olaraq sualın cavabı budur ki, bu çox pozitiv bir amildir, çox pozitiv bir göstəricidir və biz bunu nə cür başa düşməliyik? Adətən böyük xam mal ehtiyatı olan dövlətlər, bu istəyir həm Rusiya olsun, biz misal üçün müqayisə aparsaq, yəni adətən də reyting verilən zamanda reyting agentlikləri hər bir ölkəni uyğun, yaxın bir ölkələrlə müqayisə eləyərək müəyyən bir reytinglər verirlər. Yəni bizim də yaxın olduğumuz median, yəni həmin o belə deyim, müqayisə oluna biləcək ölkələr səviyyəsində ən çox Qazaxıstandır, deməli Rusiyadır və digər ölkələrlə müqayisə olunur. Çünki xam mal ehtiyatları olan ölkələrdir və burada ən əsas amil həmin o xam malın satışından əldə olunan vəsaitlərin nə cür idarə olunması çox önəmli bir məsələdir.
Yəni bunu biz gözəl, məsəl üçün Venezuela keysində gördük ki, yəni baxmayaraq ki, o da neft ölkəsidir, amma hər hansı bir ölkədə bir qeyri-iqtisadi sabitliyin yaranması sərvətlərin talan olunmasına və ehtiyatların tükənməsinə qədər gətirib çıxartdı ki, o da ölkəni məcbur elədi ki, öz qızıl ehtiyatlarını satmaqla müəyyən öz ehtiyaclarını təmin eləmiş olsun. Ona görə də hər bir ölkədə bu ehtiyatların idarə olunması sahəsində təcrübə və eyni zamanda əldə etdiyi nailiyyətlər beynəlxalq agentliklər tərəfindən və xüsusilə kredit agentlikləri tərəfindən çox müsbət qiymətləndirilir. Azərbaycana qarşı, yəni bununla bağlı müəyyən tövsiyələr olmuşdu ki, həmin tövsiyələrdən də əlavə olaraq Azərbaycan hökumətinin gördüyü işlərdən biri bayaq oponentimin də qeyd elədiyi kimi Golden Rule, yəni qızıl qaydanın tətbiq olunması idi. Yəni bu qızıl qayda nədir? Bu qızıl qayda Azərbaycanın yəni fiskal siyasətinin, yəni büdcə xərclərinin tənzimlənməsinə təsir edən qaydalardan biridir. Və bu birbaşa olaraq belə deyim, neftin satışından əldə olunan vəsaitlərin xərclənməsinə dair müəyyən limitlər qoyur ki, bu da birbaşa olaraq dövlət neft fondunda olan vəsaitlərin toplanmasına və artımına şərait yaratmış olur. Çünki əvvəlki illərdə biz dövlət büdcəsindəki xərcləri müqayisə eləmiş olsaq, görmüş olaraq ki, onun böyük bir hissəsi dövlət neft fondundan transferlər əsasında formalaşır. Amma tədricən biz bir neçə illə müqayisə eləmiş olsaq, görərik ki, həmin bu transferlərdə müəyyən bir azalmalar mövcuddur, faiz nisbətində azalmalar mövcuddur ki, bu özü də müsbət bir tendensiyadır və bütün bu görülən tədbirlər birbaşa olaraq Azərbaycanın valyuta ehtiyatlarının artmasına gətirib çıxardır. Yəni biz bunu belə təsəvvür eləyə bilərik ki, 30 ay bizdə heç bir şey olmasa, 30 ay ərzində Azərbaycan həmin valyuta ehtiyatlarından istifadə etməklə Azərbaycan əhalisini zəruri məhsullarla təmin edə bilər. Yəni bu özü çox böyük bir göstəricidir. Və ümumiyyətlə ölkənin maliyyə sabitliyi birbaşa bank sektorundakı stabillikdən və inkişafdan asılıdır. Mən istərdim Fitch Rating Agentliyinin hesabatına qayıdaq və burada məhz bank sektorundakı inkişaf göstəricilərinə nəzər salaq. 2019-cu il Azərbaycanın bank sektorunda hansı göstəriciləri yadda qaldı və agentliyin hesabatında bu özünü necə əks etdirir? Mən icazənizlə də ilk öncə bir məsələyə əlavə şərh vermək istərdim. Demək İsveçin Stokholm şəhərində 12 dekabr 2019-cu il tarixində Beynəlxalq İnkişaf Assosiasiyasının keçirilmiş iclasında Azərbaycan rəsmi olaraq donor ölkə statusu almışdır. Yəni Azərbaycan kredit alanan beynəlxalq səviyyədə kredit verən ölkə statusuna keçmişdir. Eyni zamanda Moody's Rating Agentliyinin açıqladığı hesabatdan da göründüyü kimi Azərbaycanın xarici strateji valyuta ehtiyatları nəinki onun ixalını ödəmə imkan verir. Həmçinin Azərbaycanın strateji valyuta ehtiyatları onun ümumdaxili onun xarici borcundan təxminən 6 dəfəyə yaxın artıqdır. Və eyni zamanda bizim xarici borcumuz demək ümumdaxili məhsulun cəmi 17%-ni təşkil edir ki, bu göstərici üzrə biz dünyada 9-cu ən yaxşı göstəriciyə malik olan ölkəyik. Və bununla birlikdə sizin sualınıza gəldikdə isə mən getmək istərdim ki, ən önəmli məqam bu reyting agentliyinin hesabatında Azərbaycan banklarının kapitallaşma səviyyəsinin yüksəldilməsi ilə bağlı qeydlərin olmasıdır. Hesabatda qeyd olunur ki, Azərbaycan banklarının kapitalizasiya səviyyəsi 2018-ci ilə müqayisədə 4% bənd artaraq 23% çatmışdır. Yəni bu özündə ona nəzər tutur ki, bu borcları ödəmə qabiliyyəti daha yaxşıdır. Eyni zamanda digər bir göstərici problemli kreditlər dediyimiz qeyri-işlək kreditlərlə bağlıdır. Biz qeyri-işlək kreditlər o kreditlərə deyil ki, onların 90 gündən artıq gecikməsi mövcuddur və bu beynəlxalq metodologiyada qəbul olunub. Və hesabatda qeyd olunur ki, Azərbaycanda bu sahədə aparılmış addımlar və xüsusi proqramın qəbul olması nəticəsində bu təxminən 2018-ci ilin 15%-lik göstəricisindən 2019-cu ildə 11%-ə enmişdir. Və mən xüsusilə qeyd etmək istərdim burada cənab prezidentin 28 fevral 2019-cu il tarixli Azərbaycan Respublikasında fiziki şəxslərin problemli kreditlərin həlli ilə bağlı fərmanı. Əlbəttə ki, geniş miqyaslı sanasiya tədbirlərinin görülməsi, eyni zamanda aktivlərin keyfiyyətinin artırılması, bank sistemində müəyyənləşdirilmiş geniş çərçivədə tədbirlərin görülməsi problemli aktivlərin həcminin azalmasına təsir göstərmişdir. Lakin bununla birlikdə cənab prezidentin məlum fərmanından sonra problemli kreditlərin həcmində rekord həcmdə azalma olmuşdur.
Hörmətli qonaqlar, müfəssəl təhlil üçün hər birinizə dərin təşəkkürümü bildirirəm. Tamaşaçıların bir daha diqqətinə çatdırım ki, bugün biz Azərbaycanın beynəlxalq reytinq agentliklərindəki mövqelərindən danışdıq. Qonaqlarımız bu istiqamətdə öz şərhlərini bildirdilər. Bizə ayrılmış vaxtın sonuna çatdıq. Salamat qalın, hörmətli tamaşaçılar.